Sənədə təklif olunan dəyişiklikdə qalınlığı 15 mikrona qədər olan polietilen torbaların, habelə bir dəfəlik istifadə üçün nəzərdə tutulan plastik qarışdırıcı çubuq, çəngəl, bıçaq, boşqa və stəkanların saybəkarlar tərəfindən idxalı, istehsalı, ticarət, ictimai iaşə və xidmət təbəqələrində istehlakçıya satılması və verilməsi ilə bağlı məhdudiyyətlər nəzarət tutulur. Qeyd edildi ki, qanun layihəsinin polietilen torbalara münasibətdə 2021-ci il yanvarın 1-dən digər bir dəfəlik istifadə üçün nəzərdə tutulan məhsullara münasibətdə isə 2021-ci il iyulun 1-dən qüvvəyə minməsi təklif edilib. İnzibati xətalar məcəlləsinə dəyişiklik edilməsi barədə qanun layihəsi 1-ci oxunuşda müzakirə edilib. Sonda hər iki qanun layihəsinin Milli Məclisin plenar iclasına müzakirəsinə tövsiyə edilməsi qərar alınıb.